Çok zaman, zaman yaraları sağaltmır. Bunu anladım. Ama həmişə maraqlı geldi. Görəsən, onun da dualarında, hayallarında var mıydın? Mənə qarşı həmişə dürüst müydü? Əlləri üşüsə, başqasının isitməsinə icazə verər miydi? Bir başqasını da məni qucaqladığı kimi qucaqlayırım. Möcüzələrə inanmıram ama sən bir başqasın. Necə sənə küsmüşkən belə, ağlımdaki və içimdəki kilitləri açıb girə bilirsən anlamıram. Sən sadəcə sənə olan sevgimin sadəcə sənə danışdığım qədərini bilirsin. Bizi bir-birimizə bağlayan şeylər var və bu bəzən sadəcə bir kəlmə belə ola bilər. Bırak hər şeyi, alma vecinə. O məni gözləyir deyə. Gəl, möhkəm qucaqla məni. Amma gəl, ehtiyacım var. Yəni, elə sanırım.